Ekologiya postu yaxınlığında ticarət mərkəzi yanır. Oxuaz xəbər verir ki, hadisə Beneqədir rayonu ərazisində tikinti materialları satılan Evrahom mərkəzində baş verib. Bir mağazada başlayan yanğın qısa müddətdə digərlərinə yayılıb. Hazırda güclü yanğının bütün mağazalara yayılmasının qarşısını almaq üçün tədbirlər görülür. Fövqəladə Hallar Nazirliyinin yanğında mühafizə xidmətindən faktı təsdiqləyiblər. Saat 08:29 olan məlumat. Bakı şəhərinin Beneqədir rayonunda Evrahom tikinti materialları bazarı ərazisində yanğın başlayıb. Bununla bağlı Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğın söndürmə qüvvələri və xüsusi riskli xilasetmə xidmətinin müvafiq qüvvələri hadisə yerinə cəlb olunub. Hazırda yanğın söndürmə işləri davam etdirilir.